Rusya xarici işlər naziri Sergey Lavrov, KOTMT ölkələrinin xarici işlər nazirləri və müdafiə nazirlərinin iclasının rəsmi fotosessiyası zamanı Erməni fotoqrafa iradını bildirib. Telegraph.com xəbər verir ki, Lavrov fotoqrafın cənab Papikyan bir az sağa sözlərinə reaksiya verib. Ermənistan müdafiə naziri Suren Papikyan uyğun yer seçərkən Lavrov fotoqrafa belə deyib: "Daha nələr? Sənin işin şəkil çəkməkdir, əmr vermək yox."